Asalı rayonundan, Kümünkəndindən Nəzarov Fərid Rövşən oğlu. Doğulmuşsunuz orada? Bəli, bəli, Kümünkəndə də olmuşam Asalı rayonunda. Hal-hazırda harada yaşayırsınız? Hal-hazırda Binə Salxoçu Süçülü qəsəbəsində yaşayıram. Bax, ikinci Qarabağ müharibəsində iştirak eləmişsiniz. Bəli, bəli. Həqiqi hərbi xidmətdə çağrılmış kimi olmuşsan? Xeyr, yoksa... əsgər olmuşam. Əsgər olmuşam. Bəli. Belə hərbi xidmətdə çağrılmış əsgər. 2019 aprel ayında əsgərliyə getmişəm. Getdiniz və... Ağzabədə əsgərliyə olmuşam. Sonra nə elə oldu, bizi apardılar qalağa. Bax, indi başlayaq. 27 sentyabrda döyüş başladı. Bəli, bəli. Birinci ilk olaraq hansı cəhbədə döyüşdünüz? Elə biz o Xocavəndin ərazisində olmuşuq. Əsgərlikdə Füzulda olduq, sonra getdi şey. Xocavəndə, Xocavənddə yaralandım. Ayın neçəsi yaralandı? Müharibəyə 2 gün qalmışdı qurtarmağına, yaralandım orada. Ayın 8-i yaralandı? Bəli, bəli. Necə oldu? Bax, o prosedur necə oldu ki, sən yaralandın? Döyüşə necə girdiniz? Hansı vaxtda? Döyüşə baskın eləyirdi. Siz eləyirdiniz? Onlar tərəfə, bəli, biz eləyirdi. Baskın zamanı yaralandım. 2 dənə güllə zədə saldım. Əsgər yoldaşlarımın köməkliyinə çıxartdılar mən oradan, sağ olsunlar. Gətirdilər Xocavənd xəstəxanasına. Xocavənd xəstəxanasına. Sonra... İlkin müalicə orada olundu? Bəli, ilkin əməliyyat zədə orada olundum. Ondan sonra hala gətirdilər? Mingəçevirə gətirdilər ondan sonra. 2 gündə orada qaldım. Sonra gətirdilər Bakıya qospitalı, Papanliyə. Papanliyə də harca bir aya yaxın qaldım. Mən ikisi çıxmışam Papanliyə. Hansı, orada da. Bəli, bəli, bayan ikisi çıxmışam. Hansı orqanları da zədələyib? Deməli, böyür tərəfindən dəyib, qarın tərəfini zədələyib. Böyürəm, bəli, bəli, böyürəm biri yoxdur. Məddəm zədələnib. Bir böyürəyiniz artır? Bəli, sol böyürəm yoxdur, bəli. Bağırsaqlarım pis gündə də, hal-hazırda biri çöldədir bağırsağına. Ödüm çövürülüb. Bağırsaqlarım pis gündə ödüm çövürülüb. Məddəmin zədələnib. Ağciyər zədələnib, yarısı götürülüb. Daxil orqanlarınızda kifayət qədər zərər dəyir. Bəli, bəli. Yəni ki, ağır vəziyyətdəyəm sağ. İndi nə deyirlər? Bax, müalicəm hansı yerdədir? Müalicə, arada ağrılarım olur, ağrı kəsici vidat vururam, ağrı kəsici dərmanlar atıram. Yəni, özüm müalicə eləyirəm də, demək olar ki. Yəni, heç niyə, səbəb nədir? Səbəb heç nədir, mən məzuniyyəti buraxıblar bir aylıq. Yəni ki, deməyiblər, ged evdə müalicə al, elə. Yəni, heç nə yazmıyorlar, heç bir resibi yazıb vermiyorlar ki, də özünü müalicə elə. Sadəcə deyiblər ki, bağırsağım söldə olduğuna görə ki, sən özün dəyişəsən. Mənə xəstəxanadan elə deyildilər. Yəni, heç bir həkim gəlib gedmir bura. Kisənə dəyişmirsən? Bəli, kisənə özüm dəyişirəm. Hər gün bir dənə kisə dəyişirəm. Hal-hazırda yaşadığın ərazidə bəli. Tibb məntəqəsi varmı? Bəli, xəstəxana var. Nəyə görə gəlirlər? Xəstəxanaya zəng elədik, valla, dedi, bizdəyik deyir. Ancaq, dedi, ora yaxınlaşasınız. Hara yaxınlaşasınız? Bakı, şeydə, qospitala, Papanliyə. Dedi, ancaq ora yaxınlaşasınız. Niyə olarıq deyil cavabını vermək? Nə bilmirəm, valla. Xeyr, o, mən əmim gedmişdi ora. Mən gedməmişdim, o orada elə demişdi. Elə əminə demişdilər ki, bizdəyik olan proses deyil. Bəli, bizdəyik deyil, ancaq ora yaxınlaşasınız, Papanliyə yaxınlaşasınız, qospitala. Ancaq oradan sizə nəsə deyə bilərlər. İndi yardım... sual verim. Bir kisəni dəyişmək bunlar üçün o qədər mi problemdir? Halbuki onu sən özün də dəyişə bilirsən. Bəli, özüm hal-hazırda hər gün özüm dəyişirəm. Hər gündə birini dəyişirəm. Yəni ki, heç bir şey tərəfi, heç kim tərəfindən mənə yardım elə olunmayıb hələ ki. Yəni ki, infeksiyanın düşməsi, infeksiyada düşə bilər, ev şəraitində özün dəyişirsənsə, onda necə olur? Bəli, mənə bir kitab maza adı deyiblər, hal-hazırda o mazlardan istifadə edirəm. Düzdür, mazım qutarıb indi, kisəm də qutarıb. Yəni ki, elədiyim imkanım yoxdur mənə. 20 gündə evdəyəm, kisənin də biri 3 madəlli qəpiydi. Yəni ki, ondan buradan qohumdan zaddan, qonşudan zaddan borc edirəm, onu alıram, dava dərmanı alıram, meşik alıram. Yəni ki, tükənmişəm, dirənmişəm. Artıq pulum... o kisə 3 madəlli qəpiydi, kisəni də maz almağa pulun yoxdur. Xeyr, yoxdur. Xeyr, Allah, onlardan heç bir səsora yoxdur. Bir dəfə gəlib qapını açıb. Xeyr, açmıyorlar. Yaxşı, bu sığorta falan pulunu almışsan mı? Xeyr, Allah almamışam. Mən istədim, gedim kart açdıram, mənə şəxsi vəzqəm zədim hələ yoxdur. Vani biletim ki, hələ ki, çatsadır, Ağcabəddədir. Hələ ki, onu elə getdi, şəxsi vəzqəyə görə yaxınlaşdıq, Masallıya da, Əzbevada, Həsən xidmətə. Dedilər ki, vani biletin gəlsin, o şeydən çıxadıq, şəxsi vəzqəm verək sənə. Yoxsa belə verə bilmərik, yəni.
Sən ümumi olaraq bazada vəskən olmuyor, yoxsa vəskən sonradan yox, mən vəskəm olmuyor ümumiyyətcə. Mən vəskəm, bəli, olmuyor. Biraz üstünə gec düşmüşəm deyə. Ömür olmuyor. Yəni, Həsən xidmətə də getdim, Masallıya da burada. Yəni, bu xəstə zamanından getdim Həsən xidmətə. Masallıya da həmçini, Əzbevliya, Koroğluya da həmçini. Yaxşı, belə deyək də, vəskən olmadığına görə indi sən suğurtanı ala bilməmsən. Bəli, bəli. O yüzden suğurtanı ala bilməmişəm. Vəsikəsiz də gedirəm, pul karda verməyəcəklər kart açdırmağa. Getdim, karşılayadım, kartı açdıram, adıma hesab keçsin, pul keçsin. O dedilər ki, şəxsiyyə vəsikəsiz mümkün deyil. Yəni, bəli. Dedilər, onsuz mümkün deyil də, sən adıva gələk öz şəxsiyyə vəsikə ilə sən adıva kart açaq, ondan sonra sən balansıva pul keçsin. Nə qədər vəsait almalısınmış oradan? Valla, Allah bilmirəm, mən birinci qrupam. Birinci qrupda səfirəmizi 8500. Yox, 8800 belə olmalıdır. Xeyr, anam, yox, işləyən yoxdur hələ ki. Qardaşlarım da Moykada işləyirlər, hava şeyinə bağlı, solmağına bağlı gedmirlər işə. Hava şəraitindən bağlı? Bəli. Özüm də elə fəhlə işləmişəm. Moykada işləmişəm, fəhlə işləmişəm. Yəni, gedməmişdən qabaq evə dirəymən idi. Bu da bu qardaşım idi. Yalnız hamımız işləyirdi. İndi kanatına görə, bir şeyə görə heç kim işləmir. Hər gədə heç kim işləmir. Yox, mənim onlardan istəyirəm. Yəni ki, sözüm onlaradır ki, 20 gündür xəstəxanadan çıxmışam, qospitaldan. Yəni ki, bir qapımı döyən yoxdur, maraqlanan yoxdur, bir zəngili soruşan yoxdur, itir baxdıran yoxdur. Yəni, bir yardım görsədən yoxdur. Mənə də pulum yoxdur, iynə dərmanə pul verim, ya kisəyə pul verim. Sağ ol. Bağırsağım çöldədir, yəni o da pis gündədir, o dəyişilməlidir, o mağını almağa pulum yoxdur şəxsən. İndi əməliyyata nə zaman gedəsən? Əməliyyata inşallah gələn ay ikisi gedəcəm. İndi gedib orada bir həftə, 10 gün müalicə alandan sonra əməliyyata kəşf edəcəyəm, əməliyyat edəm orada. Çoxlar sənə əlaqə sağ. 055 549 8608 Adım da Fəriddir, Nəzarov Fəriddir, Röyşan oğlu. Var, atamın pensiya kartı var bir dənə. Elə oraya keçirdə bilərlər? Keçirdə bilərlərsə, hə, var. Yəni, atamın pensiya kartı var. O da ikinci qrupdur. Atan ikinci qrup? Bəli, bəli, bəli. Hal-hazırda, yəni ki, onda vəziyyəti pisdir, yəni işləyib eləmir. Usta da hal-hazırda, yəni işləyib eləyə bilmir, belinə görə işləmir. Atan da xəstədir? Bəli. İşlə yoxdur? Bəli. Sən, sənə gələn vəsaitlərin atanın hesabına keçməyinə, yəni baxalazda səndə hesab yoxdur deyə biz bunu vurguluyuruq. Atanın hesabına keçməyinə narazılıq eləmişsən? Xeyr, nə eləyəcəm, əvvəldənin də öyle şey olur. Nəzarov Kərim Rövşənoğlu, Masallı Kubin kəndindən Anadolu olmuşam 1998-ci ildə. Bu qazımızın qardaşısın. Bəli, bəli. Allah bütün şəhidlərə rəhmət eləsin. Validənləri əlindən öpürəm. Allah qazilərin canını sağ eləsin. İçində qardaşım olaraq, inşallah evlərində keçirsinlər. Yəni, baxmırlar deyəndə, qardaşı bir-iki dəfə yəni, deyib onlara, yəni, zəng eləyib də, yəni, kimə də olması zəng eləyib, yəni, köməkli eləyən yoxdur. Yəni, dövlət barəsində köməkli eləyən yoxdur. Elə onunla bununla borc tapırıq, qonşudan, elə iynə dərmanlı, belə. Yəni, bir dəfə zəng eləyib deməyiblər ki, sizə kömək eləyə, nə bilim. Dövlət barəsində köməkli eləyəsiz. Yəni, onu eləyən yoxdur. Bələ olacaq, nə olmur? Yəni, adam niqaran qalır da, yəni, o qardaşın orada, bu qardaşın belə, özün qalsın belə çıxılmaz vəziyyətdə, sıxıla-sıxıla. Yəni, o çox belə pis vəziyyətdir də, bildiyiniz də. Yəni, heç kim, bayaqla qardaşım özü deyil, heç kim işləmir evdə, mən adı özüm işləmirəm. Yəni, qış olduğuna, yağış olduğuna görə iş yoxdur heç yanda. Yəni, hamımız evdə otururuq. Moyka işləyir, deyək. Bəli, bəli, daimi işləyir, yəni, yayda olur, qışda olmur. Yəni, belə bir işdir. Yəni, qışda çox iş olmur. Fərqlə iş olsun, ya daimi iş olsun, yəni, qışda çox iş olmur. Yəni, belə çox yerə də gedmişdir, yəni, işə götürən yoxdur. İstərsən mi ki, bax, səni və yaxud da digər qardaşını daimi işlə təmin eləsin? Bəli, nə istəmərəm? İstəyərəm. Bir telefon bölməsi ver. Bəlkə, bax, iş adamlarından kimsə səni gördü. 100% görəcək, yəni, dəqiq bilən görəcəklər. 050-331-25-39 Nəzarov Elvin Rövşənoğlu, Masallı rayonunda doğulmuşam, Kubin kəndindən. Özüm əvvəllər
bir 2 ay 3 ay bundan sonra Moyka'da işçiydim. İndi qışdı deyə, soyuqlar deyə Moyka, yəni Moykadan çıxmışam. Həm də karantinli işə qoymurlar. Yəni SMS-nə gedib gəlmək lazımdır. O da imkanım yoxdur SMS-nə gedib gəlim. Yəni işləmirəm deyə yol pul. Zaten 3 saatdır. Bəli, bəli. 3 saat yəni ki, Moykada yəni nə iş görə bilərsən, nə pul qazana bilərsən. Yəni belə. Yəni ki, Moykada işləyirdim. İndi havalar da soyuqdur. SMS-də veriblər, SMS-nə bayra çıxmaq olmur, 3 saatlıq yəni işi görüb gələ bilmirsən. Ondan pul qazanmaq olmur. Yəni ki, neçə dən yerə getmişəm, işə götürən olmuyor mənim. Yəni bir dən yerə getmişəm, maaşı aczı, o da mənə sərf eləmir. Yəni başqa yerlərə getmişəm, mənə yenə yəni ki, belə izahat yazmışam işlə bağlı, yenə işə götürən olmuyor mənim. Yəni özüm də hal-hazırda evdəyəm. Yəni qardaşım da qazidir. Yəni ki, Allah Taala ona can sağlığı versin. Yəni əlimizdən nə gəlirsə onu o kömək edirik ona. Bəsən indi özümüz işləmirik deyə iynə dərmə almaya pulumuz yoxdur. Açığı mən evlənmişəm, indi hal-hazırda ayrılmışıq da. Yəni boşanmışam. Ayda da 160 manat bir qızıma görə aliment ödəyirəm. Yəni qızım da ödəməliyəm. Yəni yəni ki, açığı 2 ayda ödəyə bilmirəm. Çünki karantinə görə həm iş yoxdur, başqa yerlərə gedirəm, işə götürən olmur məni. Yəni ki, belə demişəm ki, yəni qardaşım da qazidir, özüm də aliment ödəyirəm. Yenə mən yəni ki, belə vecə alan yoxdur, işə götürən yoxdur. Yəni evdiklərin də yəni ki, imkanı yoxdur. Yəni mənə aliment pulu versinlər, mən gedim uşağıma aliment ödəyim. Yəni o vəziyyətdəyəm. Bəli, işləyirəm. Nə bazarlısınız, sizdən nə gəlir? Nə iş olsa onu da işləyirəm. Nə iş olsa, bəli, tək iş olsa, nə iş olursa onu da işləyirəm. Bir əlaqə nömrəsi var. 055 607 41 05.